Şəkərli diabet pasiyentlərində hansı qida olmaz sözü yoxdur. Sadəcə nəyin hansı miqdarda qəbul edəcəyini bilməliyik. Şəkərli diabet pasiyentləri bütün qidalardan istifadə edə bilər. Lakin hansı qidanın hansı miqdarda və necə istifadə edəcəyini bilməlidirlər. Şəkərli diabet pasiyentlərinin qidası ailə üzvlərinin mətbəxindən heç bir qida ilə fərqlənməməlidir. Şəkərli diabet pasiyentləri heç bir şirədən, hətta meyvə şirəsi olsa belə istifadə etməməlidirlər. Şəkərli diabet pasiyentləri meyvəni yalnız günün birinci yarısına qədər və yalnız bir növ meyvədən istifadə etməlidirlər.